Azerbaycan Respublikası'nda koronavirüs enfeksiyasına yoluxmuş iki şəxs vəfat edib. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. 1931-ci il təvəllüdlü Azərbaycan Respublikasının vətəndaşı şəkərli diabet xəstəsi olub. 1956-cı il təvəllüdlü digər vətəndaşın anamnezində isə ürəyi, kemik xəstəliyi, arterial, hipertenziya və şəkərli diabet xəstəliyi olduğu qeyd edilib. Onlardan COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxıb. Xəstələrin səhhətinin stabilləşməsi ilə bağlı aparılan reanimasiya tədbirləri nəticə verməyib. Hazırda onların ailə üzvləri və ünsiyyətdə olduğu digər şəxslər müəyyən edilir və karantinə götürülür.